Salam, bu günləri biz star filtr haqqında danışacağıq. Çox vaxt fotoqraflar əlavə olaraq obyektivinə star filtrlər alırlar, lakin əgər yoxunuzdursa, buna görə təəssüflənməyə dəyməz. Photoshop üçün xüsusi filtr var. Pro Digital Software-ın Star Filter Pro. Sadəcə olaraq, yəni qaranlıqda əgər axşam çağı bir şəkil çəkmisinizsə və işıqlar varsa, əlbəttə ki, bu filtr sizə çox kömək eləyəcək. Sadəcə seçməklə plugin avtomatik olaraq işıq olan bölgələrə özü ulduzları qoyur. Sadəcə olaraq sizdən. Burada sazlamalarla işləməyi biraz öyrənməlisiniz. Yəni bunu etdikdən sonra sizə hardasa əlavə olaraq star filter alıb standart bir şəkil çəkmək əziyyətindən qurtulmuş olacaqsınız. Çünki burada artıq bütün sazlamaları özünüz edə bilirsiniz. Yəni bu ulduzları özünüz hardasa idarə edirsiniz. Bu özü də böyük bir müsbət cəhətdir bu pluginin. Sadəcə etdiyiniz sazlamalardan sonra sadəcə bir dənə OK düyməsini sıxmaqla avtomatik olaraq həmin filtrlər və həmin ulduzlar şəklinizə tətbiq olunur. Dərsimiz çox, belə deyək, qısa oldu bu dəfə. Əgər nəsə bir suallarınız varsa plugin haqqında, bizim web saytımız 3dresurs.com və yaxud da ki YouTube-dakı kanalımızda kommentlərinizi yaza bilərsiniz.